Amerika Birleşmiş Ştatlarının hazırki prezidentinin seçki kampaniyasının harda başladığını bilirsinizmi? Bəs SpaceX şirkətinin kosmosa uçuşunun ilk harda yayımlandığını? Hazırda dünya siyaseti ve mediası için en vacib sosial şəbəkə Twitter hesab olunur. Twitter'da mövcud olan hashtag funksiyası ile günün en çok danışılan mövzusu olarak dünya trendine çıkmak mümkündür. Hazırda Ermənistanın Azərbaycana karşı təcavüzünün karşısını təkcə döyüş meydanında değil, həm də müasir dünyanın prinsiplərinə uyğun olarak informasiya müharibəsinin getdiyi meydanlarda da almaq ən vacib məsələlərdən biridir. Hər birimizin üzərinə Azərbaycanın haqq səsini dünyaya çatdırmaq məsuliyyəti düşür. Beynəlxalq media nümayəndələri, siyasi elita və global təsirə malik olan ekspertlərin aktiv olduğu Twitter sosial şəbəkəsində aparılan mübarizəyə sən də qoşul. Twitter'da səsini dünyaya eşitdirmək üçün sözünü de, düşmən yalanlarını ifşa edərək düzünü de, birliyin gücünü göstərərək yüzünü de, informasiya müharibəsinin Twitter cəbhəsində aktiv ol.